etməliydik. Və şükürlər olsun ki, bugünlərim vətənimizin müdafiəsi və azadlığında canları fəda etmiş vətən övladlarının qanı bahasına, günlərim qazilərimizin canı bahasına biz bu qalibiyyəti əldə etdik. Biz Qarabağımızı əldə etdik, biz Şuşamızı əldə etdik. Və Allahdan vətənimizdə şəhid olan qazı qardaşlarımıza rəhmət dilirik, qazilərimizə şəfa dilirik. Siz vurguladınız, dünya azərbaycanlılarının bu dönəmdə, mən deyərdim ki, fəaliyyətini yəqin ki, nəzərdə tutursunuz. Hər bir sahədə olduğu kimi, günlərim diaspora fəaliyyəti də Azərbaycanda və Azərbaycan kənar hüdudlarında, azərbaycanlılarımızın yaşadıqları ölkələrdə çox geniş vüsət almışdır və bunların fəaliyyəti bugünkü gündə çox qənaətbəxşdir. Mən bu məsələlərlə daha yaxından məşğul olduğum üçün deyə bilərəm ki, istər 44 günlük müharibə dönəmində, istər ondan əvvəlki Qarabağ hadisələrimizin təbliğatı ilə bağlı, Xocalı soyqırımının tanıtımı ilə bağlı istənilən ölkələrdə, azərbaycanlılarımızın yaşadığı istənilən ölkədə diaspora fəaliyyəti çox geniş fəaliyyət göstərdi və istədiyimiz hədəfə də nail olduq. Və inandırım sizi, biz bayaqlarım, veteran qardaşım dedi, qeyd elədi, biz bu günlərim çox şükürlər olsun ki, qalib bir ordunun veteranlarıyıq. Biz birinci və ikinci müharibə iştirakçısı olmaqla bərabər biz həmişə heç kimə sir deyək ki, biz hər zaman Qarabağ məsələsi gələndə, torpaqlarımızın işğalını düşündükdə çox ağırlar keçirdik. Mən şəxsimə olaraq deyirəm, mən hər zaman haradasa bu məsələlərin uzandığını gördükdə, bu məsələlərin hələ də torpaqlarımızın işğalında olduğunu gördükdə bir özümdə haradasa bir təqsir hesab edirdim ki, bizim heç cürə ixtiyarımız yoxdur ki, biz bu məsələni miras olaraq öz övladlarımıza qoyaq. Çox şükürlər olsun, günlərim hər tərəfdə artıq dəmir yumruqlu Ali Başkomandan deyirik və çox şükürlər olsun ki, Ali Başkomandanımızın qətiyyəti sayəsində müzəffər ordumuzun və qət və mərd və qeyrətli övladlarımızın sayəsində torpaqlarımız işğaldan azad olundu. Biz bugünlərim Şuşaya gedib gələ bilirik. Biz bugünlərim Füzulimizi görürük, Laçınımızı görürük. Mən burada veteran dostlarımızı gördüm, döyüş dostlarımızı gördüm, çox şad oldum. Laçına gedib çıxan dostlarımız oldu. Bizlərdən bir çoxu, biz bugünlərim burada mən Respublikada fəaliyyət göstərən veteran təşkilatlarının yaratdıqları koordinasiya mərkəzi, mən özüm də o mərkəzin bir üzvü olaraq, idarəetin üzvü olaraq həmin mərkəz haqqında da qısaca olaraq qeyd etmək istərdim ki, bu 44 günlük müharibə dönəmində həmin veteran təşkilatlarının koordinasiya mərkəzi əli silahlı olan döyüşçülərimizlə bərabər lazımi səviyyədə işlərini gördülər. Bu baxımda mən qeyd etmək istərdim ki, bizim veteran, birinci müharibədə döyüşlərdə iştirak etmiş veteran yoldaşlarımızın en sayılı hərbi hissələrdə olaraq istər təbliğatı, psixoloji əsgərlərlə, gənc döyüşçülərlə söhbətlərin aparılması, istər hərbi müharibə şəraitində əsgərlərə silahdan düzgün istifadə edilməsi, istər veteranlarımız var idi ki, avtomobil üzrə mütəxəssisləri olurdu, texniklər olurdu. Onlar həmin müxtəlif hərbi hissələrdə təhkim olunaraq, hansı bir hərbi maşınlarımızın təmiri ilə məşğul oldular. Bizim veteran həkimlərimiz var idi ki, tibb personalımız var idi ki, müəyyən hərbi hissələrdə, ön xəttdə yaralılarımızın müayinə olunması ilə məşğul idilər. Hətta şəhidlərimizin döyüş meydanından təxliyə olunması ilə belə məşğul olmuşdular. Bizim ön cəbhədə biz olmaqla bərabər, bizim arxa cəbhədə də Bakıda oturan veteran yoldaşlarımız da var ki, koordinasiya mərkəzinin xətti ilə müxtəlif işlər gördülər. Hərəsi bir işlə məşğuldur. Yazarımız yazarlığı ilə məşğuldur. Mətbuatda mətbuatla görülən işlərini görürdülər. Mən onu da qeyd etmək istərdim ki, biz adətən hərdən düşünürük ki, vətənpərvər deyəndə yalnız hər əyində hərbi forma olmalıdır. Mən heç də elə düşünmürəm. Biz vətənpərvər deyəndə hər birimiz çalışdığımız sahələrimiz üzrə vətənimizi sevərək yanaşmalıyıq o sahəmizə, o ixtisasımıza. Müəllim müəllimliyinlə, jurnalist jurnalistliyinlə, mühəndis mühəndisliyinlə. Hər kəs öz işini istədiyi qədər görsə, əlbəttə ki, biz vətənpərvərik. Bir də bayaq siz çox düzgün qeyd elədiniz vətən və torpaq anlamı ilə bağlı. Belə bir deyim var. Bir, su torpağa qarışanda olur palçıq.
Amma torpaq qan ilə qanışanda olur vətən, ana vətən. Şükürlər olsun günlərimiz torpaqlarımızı aşğaldan azad etmişik.